Nişlasan Xidmət Mərkəzinin səyyar avtobusu martın 30-undan Biləsuvarda əhaliyə xidmət göstərməkdə davam edir. Bu xidmətlər Ədliyyə, Daxili İşlər Nazirlikləri, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunur. Biləsuvarla yanaşı, ətraf rayonların sakinləri də daxil olmaqla gün ərzində 100-150 nəfərdən çox vətəndaşın müraciətinə baxılır. Ümumilikdə bugünədək səyyar xidmətlərdə 3000-ə yaxın vətəndaş müraciəti qeydə alınıb. Onların əksəriyyətinin notariat, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, qismən tərcümə, tibbi xidmətlər təşkil edir. Bölgədə sakinləri səyyar xidmətlərdən aprelin 28-nə dək yararlana biləcəklər. 1 hektara yaxın torpaq sahəsi almışdım. Çox çətinlik çəkdim ki, harada gedəcəm, nə qayıracağım, sənəddə nə edəcək. Çox sağ olsunlar ki, asan xidmət bizim rayonumuza buyurdu. Və mən sənədləri gətirib təqdim elədim. 10 dəqiqə müddətində çox sağ olsunlar, məni yaxşı qədər sənədlərimi hazırladılar. Hal-hazırda sənədlərim də buradadır. Mən razıyam. Əvvəllər vətəndaşlar bir neçə orqanlara müraciət edirdilərsə, hal-hazırda səyyar avtobusun burada olması nəticəsində vətəndaşlarımız daha asan şəkildə bir pəncərə prinsipinə əsaslanaraq bir neçə xidmətdən eyni zamanda avtobusda göstərilən xidmətlərdən istifadə etməklə yararlanırlar. Həmçinin onu da qeyd edə bilərik ki, ölkə ərazisində olan karantin rejiminə əlaqədar olaraq vətəndaşlarımız tibbi maskalardan, spirtlərdən istifadə edərək xidmət zonasına daxil olurlar, ara məsafəsinə ciddi şəkildə riayət olunur. İlk növbədə bu bizim vətəndaşlarımızın sağlamlığı üçün çox böyük rol oynayır.